Balakən rayonunun Əlancı küçəsində həyətiyan torpaq satışa çıxarılır. 440 kvadratdır, yol kənarında yerləşir. Yola enliliyi 18 metrədir, yəni yetərincə enlidir torpaq. Yol boyu asfaltın kənarıdır. İçərisində hazır tikili ayaq yolcu, yəni kanalizasiya qazılıb, qurulub, üstündə ayaq yolu tikilibdir. Gördüyünüz həyətiyanlı torpaq qupçalıdır. 440 kvadratı 22 min manatda satışa çıxarıbdır. Qupça əldədir, birbaşa notarial qaydada alqı-satqı edərək gördüyünüz torpağı əldə edə bilərsiniz.